Hər kəsdən xahişimiz budur ki, xəbərə keçmədən öncə videonu like edin. Videonu izləyərək öz fikirlərinizi bildirin və günün ən son xəbərlərini izləyərək kanala abunə olun. Bildiriş zəng qovunu açın. Kərb zəngəs üst savaşını niyə uydurub? Azərbaycanı böhtan atırlar, erməniləri isə aldadırlar. Abış və Qərb Cənubi Qafqazda gərginliyin tamamilə sona çatmasında qətiyan maraqlı deyil. Provokativ ssenarilərlə hərbi toquşmalarə yol açmağa çalışır. Qərb siyasi dairələri nəyin bahasına olursa olsun Ermənistan ərazisini Rusiyaya qarşı savaş poligonuna çevirmək niyyətindədirlər. Erməni toplumunu fəlakətə yaxınlaşdıracaq ikinci cəbhənin açılmasına yönəlik cəhdlər intensivləşdirilib. Abış və Qərb Cənubi Qafqaz uğrunda mübarizədə qara propoqandadan istifadə etməyə çalışır. Qərb siyasi iradə mərkəzləri bu regionda savaş əhval-ruhiyyəsinin və gərginliyin mövcudluğu qorunmasında maraqlıdırlar. Çünki yalnız bu halda Abş və Qərb Cənubi Qafqazdakı geosiyasi manevlərlə regional oyunçu roluna iddia edə bilərlər. Və əks halda Qərb bu regionda heç kimə lazım olmaz. Əslində Abş və Qərbə elə indidə Cənubi Qafqazda ehtiyac duyulmur. Azərbaycan Qərbün bu regiona nüfuz etməsində qətiyan maraqlı deyil. Çünki rəsmi Bakı Azərbaycanın ərazi bütövlüyünü bərpa etdikdən sonra Cənubi Qafqazda əsas geosiyasi iradə sahibinə çevrilib. Və belə bir vəziyyətdə qərbin bu regionda iki başlı oyunları rəsmi Bakı üçün yalnız problem yarada bilər. Təbii ki, bu səbəbdən də rəsmi Bakı Cənubi Qafqazın bütün mövcud problemlərinin məhz regional müzakirə platformasında müzakirə edilməsinə üstünlük verir. Azərbaycan bu prosesin üç üç formatında qapalı platformaya çevrilməsinə cəhd göstərir. Bə bununla da regiona yalnız məkli ssenarilərlə yerləşməyə can atan Qərbin cənubi Qafqazdan kənarda bloklanmasına çalışır. Onu da qeyd etmək lazımdır ki, Gürcüstan da ortaq regional müzakirə platformasına qarşı deyil. Çünki rəsmi Tiflisin Rusiya ilə ciddi problemləri olsa da, Gürcüstanın Qərblə münasibətləri də ziddiyyətlərdən qətiyən uzaqlaşmayıb. Hər halda rəsmi Tiflis Gürcüstanın Avropa Birliyinə üzvlük məsələsində Qərbin mövqeyinə güvənmədiyini gizlətmir. Və Qərb və Gəlbin iki başlı oyunçuları udupatından Rusiya ilə növbəti hərbi-siyasi gərginliyə həvəs göstərmir. Göründüyü kimi, geriyə yalnız Ermənistan qalmış olur. İndi abış və Qərb Cənubi Qafqaz planları üçün yalnız Ermənistana ümid bəsləyə bilər. Halbuki Ermənistan cəmiyyəti də Qərb və Rusiyaya yanaşma məsələsində parçalanmış vəziyyətdədir. Bu baxımdan abış və Qərbin regiona Ermənistan üzərindən yerləşmək planları hal-hazırda ləng irəliləyir. Ona görə də abış və qərb qramlı olaraq Ermənistan cəmiyyətində stresin yüksəldilməsinə çalışır. Qəlb strateqləri Azərbaycanə qarşı qara propaqandadır yuritməklə Ermənistan cəmiyyətində qorxu mühitini gücləndirməyə cəhd göstərirlər. Və bu baxımdan Ermənistan cəmiyyəti üzərində xof texnologiyasının tətbiq olunduğunu da iddia etmək mümkündür. Qabış və Avropa media qurumlarında davamlı olaraq Azərbaycanın Ermənistana qarşı yeni müharibəyə hazırlanması barədə iddiaların irəli sürülməsi xüsusi hədəflərə hesablanıb. Erməni toplumuna mesaj verilir ki, Ermənistan növbəti savaşda tək başına qala bilər. Rusiyanın Ermənistanı müdafiə etməyəcəyini təbliğ edirlər. Və bu vəziyyətdə Erməni toplumunu yalnız Qərbə ümid bəsləməyin mümkün ola biləcəyinə inandırmağa çalışırlar. Halbuki Qərb strateglərinin bu iddiaları yalan və iftiradan başqa bir şey deyil. Çünki Azərbaycan öz ərazi bütövlüyünü bərpa edib. Abş və Qərbindəki rəykar mövqeyi udbatından 30 il mövcud olmuş Qarabağ problemi də artıq mövcud deyil. Belə vəziyyətdə rəsmi Bakının Ermənistan'a qarşı yenidən hərbi əməliyyatlara başlamaq üçün elə bir ciddi səbəbi də yoxdur. Üstəlik, Azərbaycan ordusunun Erməni separatçı terrorçulara qarşı antiterror tədbirlərindən sonra Ermənistanla sərhəddə hər hansı hərbi insident də baş verməyib. Yəni Azərbaycan və Ermənistan arasında yeni hərbi toqquşmalara yönəlik heç bir əlamət müşahidə edilmir. Və bu qərbin öz məklilli planlarını məhz Ermənistanı yalan məlumatlar üzərindən reallaşdırmağa cəhd göstərdiyini təsdiqləyir. Onu da qeyd etmək lazımdır ki, Abasha və Qərb özü qara propaqandası ilə Azərbaycanın Zəngəzur dəhlizini hərbi yolla açmaq niyyətində olması barədə uydurma iddia üzərindən gücləndirməyə çalışır. Halbuki rəsmi Bakı bu uydurma iddianı da artıq boşa çıxarıb. Belə ki, Azərbaycanın rəsmi dairələri Zəngəzur dəhlizinə əvvəlki marağın artıq olmadığını açıq mətndə bəyan ediblər. Eyni zamanda İran ərazisindən marşrutun təkilməsinə start verməklə bu mövqeyini əməldə də təsdiqləyiblər. Belə vəziyyətdə Abış və Qərb in Azərbaycanın Zəngəzur savaşına başlamaq niyyətində ittiham etməsi tamamilə absürtdür. Belə anlaşılır ki, Abış və Qərb Ermənistan cəmiyyətini məqsəd yönlü şəkildə aldatmağa çalışır. Bu böyük yalan isə Abış və Qərbə Ermənistanı Rusiyaya qarşı daha radikal addımlara sövq etmək üçün olduqca vacibdir. Belə ki, Qərb Ermənistan ərazisində mümkün qədər daha çox sayda hərbi siyasət təmsilçisi yerləşdirməkdə maraqlıdır. Bir müddət öncə Rusiyanın hərbi müttəfiqi olan Ermənistanda abşın 100 nəfərə yaxın hərçisinin iştiraki ilə hərbi təlimlər keçirilmişdi. Digər tərəfdən Azərbaycan və Ermənistan arasında hər hansı hərbi insident olmadığı halda Avropa Birliyi bu ölkədə olan mülki müşahidə missiyasının tərkibini artırmaq qərarına gəlib. Üstəlik Avropa Birliyi bu qərarını yenə də Azərbaycanın Zəngəzur savaşı hazırlanması ilə əsaslandırmağa çalışır. Yəni Qərb siyasi dairələri bir tərəfdən Azərbaycanı qarşı böhtan atırlar. Digər tərəfdən isə Ermənistan cəmiyyətini aldadaraq rəsmi İrəvanın Rusiya əleyhinə ritorikasını haqq qazandırmağa cəhd göstərirlər. Bütün bunlara paralel olaraq da Ermənistan ərazisində Qərb kəşfiyyatçılarının sayını artırırlar. Məsələ ondadır ki, Krem Avropa Birliyinin mülki müşahidə missiyasının Rusiyaya qarşı hərbi kəşfiyyat vəzifələrini yerinə yetirməkdə olduğunu artıq rəsmi bəyan edib. Rusiya siyasi dairələri bu missiyanın fransız və alman casuslarından ibarət olduğunu iddia edirlər. Onların fikrincə, ABŞ və Avropa Birliyi'nin əsas hədəfi Rusiya-Ermənistan hərbi müttəfiqlik münasibətlərini tamamilə pozmaqdan ibarətdir. Və rəsmi İrəvan bu provokativ plana itaat etməklə Rusiya-Ermənistan münasibətlərində düşmənçilik mövqeyini inkişaf ettirir. Göründüyü kimi, ABŞ və Qərb Cənubi Qafqazda gərginliyin sona çatmasında qətiyan maraqlı deyil. Kercsiya si dairələri nəyin bahasına olursa olsun Ermənistan ərazisini Rusiyaya qarşı savaş poligonuna çevirmək niyyətindədirlər. Yəni bu məğan mənada Ermənistanı yaxın gələcəkdə böyük fəlakətlərə düşər edə biləcək ikinci cəphənin açılmasına yönəlik cətf təsiri bağışlayır. Türkiyə üçün Azərbaycan və Orta Asiya ilə strateji əlaqələrin İran ərazisindən keçməsi arzulanan variant deyil. Axar az xəbər verir ki, bu sözləri Erməni mediasına açıqlamasında türkoloq Ruben Safrastyan deyib. İkincisi İran ərazisindən həyata keçirilməli olan layihə magistral yola aiddir. İran üzərindən dəmir yolu çəkilsə belə, Zəngəzurdan keçəndən daha uzun olacaq. Digər tərəfdən bu müddət ərzində Türkiyədən Naxçıvanla birləşən dəmir yolu çəkilmədi, o bildirib. Safrasiyan iddia edib ki, Türkiyə məhridən keçən dəmir yolundan böyük iqtisadi gəlir əldə etməyəcək. Bu lazım gələrsə hərbi yüklərin daşınması üçün ilk növbədə strateji əhəmiyyət kəsb edən proqramdır. Safrasiyan bu hərbi yüklərin hara və niyə daşınmalı olduğuna aydınlıq gətirməyib. Qeyd edək ki, Azərbaycanın qərb rayonları ilə Naxtivanı birləşdirəcək dəhliz üçün İranla saziş bağlanandan sonra Ermənistandan bu mövzu ciddi müzakirə edilir.